anılar verdişinde yeşer elbet. Daha zorab değil, kefen toxuyar. Boyunlar bükülü kalacak bu yaz. Bu yaz bənövşələr şehit koxuyar. Uşlar da utanar cəh-cəh vurmağa. Bülbülün nəğməsi ağıya dönər. Arın çiçəkdən çəkdiyi şirə zəhərə çevrilər. Ağıya dönər. Ya qəbir daşıyam, ya səbir daşı. Səbrim kəsilməsin, səbrim daralıb. İlahi, nə qədər şey